Bakının mərkəzi küçələrində, dəniz vağzalının qarşısında və digər ərazilərdə çılpaq halda gəzən şəxsin görüntüləri yayılıb. Heç bir geyinmən istifadə etmədən ictimai yerdə dolaşan şəxs insanlarda narahatlıq yaradıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən saytımıza bildirilib ki, görüntülərdəki şəxsin 34 yaşı var. Qeyd edilib ki, həmin şəxsin sağlamlıq vəziyyəti nəzərə alınaraq ixtisaslaşdırılmış tibbi müəssisəsinə yerləşdirilməsi təmin olunacaq.